Zaurla günahın sözü çap geldi. Məlumata keçməmişdən öncə kanala abunə olub videonu bəyənməyi unutmayın. Psixoloqlar bildirirlər ki, yeni ailə quran cütlüklər üçün evliliyin birinci, ikinci və üçüncü ili daha çətin olur və müəyyən illər var, hansı ki o illərdə ailədə çətinliklər yaşanır. Millaz xəbər verir ki, bunu Günay Zaurla Günaydın verilişində deyib. Həyat yoldaşının sözlərinə əsəbləşən Zaur Günayın sözünü yarımçıq kəsib. Psixoloqlar özlərindən Amerika kəşf etməsinlər. Vallah elə yaxşı başladınsa elə də gedir. Nəyə çətin oldu? Bizdə çətin oldu. Günay Zaurun onun fikrinə müdaxiləsindən sonra bildirib. Ən azından uyğunlaşmaq, bir evdə yaşamaq məsələsinə görə. Zaur həyat yoldaşının söz gedən mövzu ilə bağlı son sözlərinə belə reaksiya verib. Uyğunlaşmışdıqda nə problem var idi ki? Elə 1-də, 2-də, 3-də, 5-də, 10-da yaxşıdır. O boş-boş şeylərdir. Sən psixoloqa fikir vermə.